Bugün Kitab-ı Dədə Qorqud dastanının ilk dəfə tədqiqatı cəlb edilməsinin 200-ci il dövümünə həsr olunmuş Kitab-ı Dədə Qorqud və Friedrich von Ditz 200 beynəlxalq kollekiumun açılışı olub. Tədbirdə çıxışan dövlət müşaviri Kemal Abdullah diqqətə çatdırıb ki, Kitab-ı Dədə Qorqud dastanının geniş təbliği, təşviqi, Dədə Qorqud irisinin daha dərindən öyrənilməsi, o cümlədən öyrədilməsi ümumili lideri Heydər Əliyevin adı ilə bağlıdır. O, beynəlxalq kollekiumu dərin intellektual məzmunu malik hadisə kimi qiymətləndirib. Azərbaycan Yazıçılar Birliyinin sədri analizə deyib ki, Türk dünyasında Shakespeare, Cervantes kimi əzəmətli yazıçıları yoxdur. Amma nə ingilislərin, nə ispanların, nə də digərlərinin Kitab-ı Dədə Qorqud kimi eposları var. Tədbirdə vurğulanıb ki, Kitab-ı Dədə Qorqud dastanı dünya dastanlarının zirvəsində dayanır. Sonra Kitab-ı Dədə Qorqud haqqında filmin nümayişi olub. Qeyd edək ki, 2 gün davam edəcək beynəlxalq kollekiumun gedişində Kitab-ı Dədə Qorqud dastanının təbliğatı məqsədi ilə 2015-ci il ərzində keçiriləcəyi nəzərə tutulan geniş tədbirlər planı müzakirəsi nəzərdə tutulur. Beynəlxalq kollekiumda Kitab-ı Dədə Qorqud dastanının araşdırılması və il boyu təbliğatın aparılmasının konkret proqramı müəyyənləşdiriləcək. Kollekium üzvlərinin hekli rəyi əsasında qərar qəbul ediləcək. Elvin Abdülqədirov, Orxan Elxallı, Səs TV.